Qarabağda fəaliyyət göstərən Rusiya sülhməramlılarının rəhbəri yenidən dəyişilir. Kiril Kulakov Qarabağdakı Rusiya sülhməramlı kontingentinin yeni komandanı təyin olunacaq. Bu barədə Ermənistanın Raparak qəzeti Telegram kanalına istinadə məlumat yayıb. Bu barədə ətraflı məlumatı əməkdaşımız Xanlar Mehdiyevdən alacağıq. Xanlar, salam, hər vaxtın xeyirli olsun. Buyur, sənə işləyək. Hər vaxtınız xeyir, mən də sizi salamlayıram. Deməli, heç bir il keçməmiş Qarabağdakı Rusiya sülh məramlı kontingenti komandanı yenə dəyişir. Bu ilin aprelin 25-də Aleksandr Lentsov təyin olunmuşdu komandan olaraq, amma erməni mətbuatında, xüsusilə də Raparak qəzetində Telegram kanallarına istinadən belə bir xəbər yayıldı ki, Kiril Kulakov Lentsovu əvəz edir. Burada iki sual yaranır. Nə oldu ki, bir il tamam olmamış heç komandan dəyişdi? İkinci sual, Kiril Kulakovun gəlməyi Azərbaycana, ümumiyyətlə, regiona nə verəcək, nəyi dəyişəcək? Elə bu suallarımıza cavab tapmaq üçün istəyərdik ki, mübariz görüşlüklə biz müzakirə edək. Hər vaxtınız xeyir, mübariz müəllim. Suallar bəllidir, cavabları sizdən işləyək. Salamlayıram, xoş gördük. Mən də düşünürəm ki, bu Rusiya sülhməramlı kontingentinin fəaliyyətindən narazılıqla bağlıdır. Yəqin ki, tez-tez dəyişdirilməsi. Çünki Azərbaycan tərəfi Azərbaycan suveren hüquqlarının pozulması ilə bağlı Rusiya sülhməramlı qüvvələrinə narazıdır. Oradakı terrorçuları silahlandırması və onlara dəstək olması baxımından və mətbuatı izləyəndə görünür ki, ermənilər də narazıdırlar. Bu da böyük ehtimalla Rusiyanı orada uyğun bir komandanı tapıb, yəni bu problemlərin həlli üçün təyin etməyə cəhd göstərirlər. Amma düşünürəm ki, bu komandanın burada öz vəzifəsini yerinə yetirməsi icra edici bir prosesdir. Hər hansı bir komandanın dəyişməsi bu problemi həll etməyəcək. Problemin həlli üçün isə Rusiyanın hərbi siyasi elitasında, Rusiyanın aparıcı şəxslərinin, sülhməramlıların layiq olduğu, görməli olduğu işi görməsini əmr etmələridir və eyni zamanda Rusiyanın Azərbaycanın suverenliyinə, ərazi bütövlüyünə hörmətlə yanaşaraq davranması lazımdır. Əks təqdirdə bu komandanların tez-tez dəyişməsi istər bir ildən biri olsun, istər 6 aydan biri olsun, dəyişməsi bu problemləri həll etməyəcək. Ümumiyyətlə, maraqlanmışsınız mı? Mövqeyi necədir Kulakovun Azərbaycan pərəsi, yoxsa ki, yenə qarşı tərəfin dediyi ilə oturub duracaq? Rusiya Müdafiə Nazirliyində yüksək vəzifə tutan general-mayor, general-polkovnik rütbəsini daşıyan şəxsin hər hansı bir ölkənin tərəfini tutması biraz suallar doğru çətin məsələdir. Yəni, xatırlayırsınızsa, lap birinci komandanın təyin olunmasını, ad familiyası, belə deyək, müsəlman olması ehtimalı və hətta Azərbaycanlı olmasına qədər bir araşdırmalar aparılmışdı. Amma ən ciddi problemləri də aşağı-yuxarı biz elə onun vaxtında yaşadıq. Yəni, Rusiya sülhməramlı qüvvələrinin ilk gəldiyi günlərdə ciddi problemlər oldu. Bu mənada mən düşünmürəm ki, yeni təyin olunan komandanın Azərbaycan pərəst və yaxud hansısa formada olacağı mümkündür. Yetər ki, o erməni pərəst olmasın, ədalətli olsun, o zaman bizim üçün problem yoxdur və ümumiyyətlə, biz Rusiya sülhməramlı qüvvələrinin missiyasından bu əgər doğru şəkildə yerinə yetirərsə, narazı qalmaya bilərik. Çünki elə dediyiniz məqamlar mənim yadıma düşdü, ona görə də sırf bu sual verdim, təşəkkür edirik sizə. Amma siz də qeyd etdiyiniz kimi, yəni fərqi yoxdur, əsas burada Azərbaycanın istədikləridir. İnanırıq ki, tez bir zamanda sülh də bərqərar olacaq və Rusiya sülh məramlarda elə yeni komandanın tabeliyində belə deyək, öz missiyalarını yəqin ki, inanırıq ki, layiqincə yerinə yetirəcəklər. Bizim çatıracaqlarımız bu qədər idi, sözü sizə təşəkkür edirəm, xanlar.